Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Bakı İxtisaslaşdırılmış Elektrik Avadanlıqlarının Təmir Quraşdırma və Sazlama İdarəsi tərəfindən ötən il ərzində Göygöl rayonunda baş qurğularda torpaq məcralı kanalların beton üzlüyə alınma işləri həyata keçirilib. Eyni zamanda həmin kanallarda 2 ədəd hidrotexniki qurğular qoyulub. Deməli, bu illəri Tərtər çayın Qarabağ kanalla kəsişən hissəsində su tullayıcı, 2 ədəd su tullayıcı hidrotexniki qurğuların çıxarılaraq tam bərpa edilib, sonradan istismara buraxılmışdır. Eyni zamanda bu işlərlə paralel olaraq kanalın sağ və sol yamaçlarının beton üzlüyə alınmışdır ki, burada da ümumilikdə hər iki tərəfə işlənilən betonun həcmi 294 kub olmuşdur. Həmçinin Ağdaş rayonunda da torpaq məcralı kanallar beton üzlüyə alınıb. Yuxarı Şirvan kanalından ayrılan kanalın beton üzlüyə alınması ilə su itkisi minimuma endirilərək 1400 hektara yaxın əkin sahəsinin suvarılması yaxşılaşdırılıb. Burada deməli 2022-ci ildə kanalın ümumi uzunluğu 2950 metr olduğu halda 22-ci ildə 1350 metr, 23-cü ildə isə 1650 metr kanal beton üzlüyə alınmış, hal-hazırda istismara verilmişdir. Kanalın uzunluğu boyunca su bölüşdürücü hidrotexniki qurğularda istifadə olunmuşdur. 6 ədəd hidrotexniki qurğu qurulmuşdur ki, bu da həmin suyun vaxtlı-vaxtında fermerlərə çatdırılmasında köməklik göstərir. Qeyd edək ki, Bakı İxtisaslaşdırılmış Elektrik Avadanlıqlarının Təmir Quraşdırma və Sazlama İdarəsi tərəfindən Yuxarı Qarabağ kanalının Ağcabədi rayonu ərazisindən keçən hissəsində kanalın sağ və sol sahillərində 21,5 kilometr uzunluğunda lildən təmizləmə işləri aparılıb. Bu işlərlə yanaşı Yevlax və Bərdə rayonları ərazisində Yuxarı Qarabağ kanalına paralel gedən sağ kollektor hissəsində 17,5 kilometr lildən təmizlənmə işləri həyata keçirilib ki, bununla da suyun axını sürətlənib və sızma suları kollektorlara axıdılıb.